bugünkü gündə Aksu prokurorluğunda gülünc vəziyyət yaranıb. Stajyorlar bu iş aparır. 21 ilin ağır cinayetin akışı, silsilə ölümdən gedir burada söhbət. Bunlar stajyora tapşırırlar bu işleri. Bu bir abırçılıqdır. Kanalımıza müraciət edən Mikail Zeynalov iddia edir ki, onun qardaşı Firuz Zeynalov həm kəndisi Salaməddin Əhmədov və onun qohumu Zabul Dursunəliyev tərəfindən qətl edilib. Vətəndaşın bir diğer iddiasına göre ise cinayetin şahidi olmuş iki şəxs də qətl edilib. O, bu məsələdə sözü gedən rayonun iki polis əməkdaşını da məsul görür, həmçinin bildirir ki, Aksu rayon prokurorluğu da işe obyektiv yanaşmır. Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyevə müraciət edərək bildirirəm ki, Cəlayır kənd sakinləri Salaməddin Əhmədov və onun ailə üzvləri Zabul Dursunəliyev ilə əlbir olaraq qardaşım Firuz Zeynalovu qətlə yetirmişlər. Qardaşımın ölüm məsələsində söhbət mütəşəkkil cinayətkar dəstənin işindən gedir. Belə ki, qardaşımın ölümünü gözləri ilə görən və bu məsələni ictimaiyyətə, polisə açıqlamam istəyən daha iki nəfər qətlə yetirilmişdir. Bunlardan əsas mən dayanmaq istəyirəm. Sıraç Ələkbərov, Zabul Dursunəliyev tərəfindən öldürülməsi faktının düzgün araşdırılmaması və bu işin bizim tərəfimizdən yenidən baxılması tələbinə riayət olunmamasıdır. Qoy Sıraç Ələkbərovun cinayət işi yenidən araşdırılsın və bu şəxsin ölümünün hansı motivə, səbəbə görə öldürüldüyü məlum olsun. Və bu məsələyə aid bizim əlimizdə möhtəbər faktlar, sübutlar, məlumatlar var. Hansı ki şahidlər var dindirləsi. Qoy baş prokurorluğun təcrübəli müstəntiqləri bu işi araşdırsınlar. Və biz də əlimizdə olan məlumatları həmin müstəntiqləri ötürməyə hazırıq. Çox təəssüf hissidə qeyd edirəm ki, bu mütəşəkkil cinayətkar dəstəyə hüquq mühafizə orqanlarında işləyən qohumlar, yəni Salaməddin Əhmədovun oğlu və bacısı oğlu tərəfindən və digərlər tərəfindən böyük dəstək olunur. Belə halların olması Azərbaycan Rus Respublikasının nüfuzuna qismən də olsa xələl gətirir. Belə ki, cənab prezident, qardaşımın ölümü məsələsində hüquq mühafizə orqanları bizimlə əlbir olub, əllərini, qollarını çırmalayıb, bizlə əməkdaşlıq etmək əvəzinə onlar adı cinayətdə hallanan şəxslərlə əlbir olaraq mənə hədə qorxu gəlirlər. Adı cinayətdə hallanan Salaməddin Əhmədov və bacısı oğlu Ülvi Əhmədov və Aksu rayon polis idarəsinin iki əməkdaşı əlbir olaraq məni dəfələrlə, ən azından 4 dəfə məhkəmədə süründürüblər və qanunsuz olaraq mənə cinayət işi açdırıb və iş kəstiriblər. Salaməddin Əhmədov qeyd edir ki, Firuz Zeynalovu dayısı Malik Qəmbərov öldürüb. Bəs niyə Malik Qəmbərovu Aksu prokuroru tutmur? Zabul Dursunəliyev isə iddia edir və kəndarası söhbətlərdə danışır ki, Firuz Zeynalovu qardaşı Mikail Zeynalov öldürüb. Belə çıxır ki, Salaməddin Əhmədov və Zabul Dursunəliyev Firuz Zeynalovun necə, nəyə görə, hansı səbəbə görə öldürülməsini çox yaxşı bilirlər. Bəs prokurorluğun əlində belə mühüm faktlar olduğu halda Aksu prokuroru niyə bu işi obyektiv araşdırmır? Cənab prezident, mən bu özbaşınalığı və polisin bizə qarşı qeyri-adi insani davranışını dayandırmağı sizdən artıq dərəcədə xahiş edirəm. Aksu rayon prokurorluğu bu işlə bağlı 125-ci maddə ilə özünü öldürmədə öldürmə həddinə çatmaq maddəsi ilə cinayət işi açıb. Artıq 21 ildir ki, mənim qardaşım özünü öldürüb qurtarmayıb. Bizim istəyimiz odur ki, anamın bizim istəyimiz odur ki, qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanılsın və araşdırılsın. Bizim əlimizdə möhtəbər faktlar var. Hansı ki, biz o faktları təcrübəli müstəntiqlər olarsa, biz onlara ötürməyə hazırıq. Ancaq bugünkü gündə Aksu prokurorluğunda gülünc vəziyyət yaranıb. Stajyorlar bu iş aparır. 21 ilin ağır cinayətin akışı, silsilə ölümdən gedir burada söhbət. Bunlar stajyora tapşırırlar bu işləri. Bu bir abırçılıqdır. Bu dövlətin adına, hökumətin adına ləkə yaxan bir işdir ki, biz bununla rastlaşmışıq, üz-üzə gəlmişik.
Firuz Zeynalovun dayısı oğlu Rusiyada yaşayan iş adamı Əlizadə Qəmbərov isə bu məsələdə Ağsurayın polis rəisi Fəxrəddin Abbasovu və Baş Mütəşəkkil Cinayətkarlıqla Mübarizə İdarəsində çalışan Ədil Əhmədovu cinayətkarların tərəfində olmaqda günahlandırır. Azərbaycan Respublikasının ölkə başçısına müraciət edirəm. Ağsurayın polis rəisi Fəxrəddin Abbasov Bantizində işləyən Ədil Əhmədovla əlbir olaraq qohumlarıma qarşı etmədiyi cinayətlər qalmıyor. Bu barədə Daxili İşlər Nazirliyinə bir neçə dəfə müraciət etmişəm, lakin heç bir faydası olmayıb. Ümumoğlu Firuz Zeynalovun ölümündə adı hallanan Zabul Dursun Əliyevlə Ədil Əhmədov kətdə qol boyun gəzirlər. Fəxrəddin Abbasov isə əməliyyat keçirmək əvəzinə boş-boş işlərlə məşğuldur. Fəxrəddin Abbasov Firuz Zeynalovun ölümündə adı hallanan quldurlarla əlbir olaraq qardaşım Qəmbərov Muğuli və Zeynalov Mikayli məhkəmələrdə süründürür. Mən ölkə başçısından bir neçə quldur polislərin qohumlarıma qarşı qeyri-insani davranışlarını dayandırmağını xahiş edirəm. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır, qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.